Salam əzizlərəbilər. Mövzu sınav imtihanı 3-də məntiq bəndindən istifadə olunan testlərin suallarını nəzər yetirək. Bir nömrəli test tapşırığında mürəkkəb strukturlu ədəd ardıcıllığı istifadə olunub. Yəni burada biz intervallar üsuluna həll edəcəyik. 685-dən 621-i, 621-dən 557-ni, bundan bunu, bundan da bunu alırıq. Aradakı fərqlərə fikir verək. 685-dən 621 almaq üçün 64 çıxmışam. 621'den 557'ni almaq üçün yenə 64 çıxmışam. Bundan bunu almaq üçün yenə 64 çıxmışam. Deməli, ancaq qalın uyğunluğum yuxarı tərəfdə 64 çıxmaqdırsa, 493'dan 64 çıxmış olacağım. Eləcək nə? 429. Deməli, birinci sualımın qiyməti 429-dursa, 429 olan sadəcə bir dənə variant var. O da hansıdır? A variantıdır. A variantını testin düzgün cavabı kimi götürə bilərik. Amma yenə də aşağıdakı digər ardıcılıqda hansı qanun uyğunluq olduğunu tapaq. 586-dan 505 almaq üçün 81 çıxmışam. 505-dən 478-i almaq üçün 27 çıxmışam. 478-dən 469-u almaq üçün 9 çıxmışam. Burada qanun uyğunluq biraz fərqlidir. 81, sonra 27, sonra 9 çıxmışamsa, hər dəfə çıxdığım ədəd bir əvvəlkindən 3 dəfə az olur. Yəni, hər dəfə 3-ə bölüb çıxmışam. 9-u 3-ə bölsəm eləyir 3. Deməli, bu səfər 3 çıxmalıyım. Eləməlidir nə? 466. Deməli, testin düzgün cavabı 429 və 466-dır. Bu da hansı variantda qeyd olunub? A variantında. Baxaq növbəti test tapışırına. 52 növbəli test tapışırığında bu tipli cədvəllərdə necə yanaşmalıyıq misallara? Əsasən, bunun yuxarıdan birinci sətriyindən, bunun aşağıdan birinci sətrini qruplaşdırmalıyıq. Bunun yuxarıdan ikinci sətriyindən, aşağıdan ikinci sətrini qruplaşdırmalıyıq. Bunun üçüncü sətriyindən, bu üçüncü sətri, bu dördüncü sətriyindən, dördüncü sətri qruplaşdırmalıyıq. Sanki burada bu hissəyə bir cədvəl kimi, bu hissəyə də ikinci bir cədvəl kimi baxırıq. Və bunun birinci, ikinci, üçüncü, dördüncü sətri deyə bunları adlandırırıq. Burada isə birinci, ikinci, üçüncü və dördüncü sətri deyə bunları göstərə bilərik. Burada dördüncü sətri deyəndə bu dörd xananı, burada dördüncü sətri deyəndə bu dörd xananı ifadə elədiyi sətir başa düşülür. Burada qanun uyğunluq nədir? Bu sətirdə yazılan iki dənə rəqəmin hasilini yazıb bura 27 kimi. Baxın, deməli bu ikisinin də hasilini yazmalıdır bura 48 kimi. Deməli Z-in qiyməti olacaq nə? 4. 7 ilə 5-in hasilini yazıb bura 35 kimi, 2 ilə 9-un hasilini yazıb bura 18 kimi. 5 ilə 6-nın hasili 30, 4 ilə 3-ün hasili 12. İndi 8 ilə X-in hasili Y4 olduğunu təbii ki təyin edə bilmərik. Ona görə düzgün yerdən başlamaq lazımdır. 9-u nəyə vuranda 54 eləyir? 9-u 6-ya vuranda 54 eləyirsə artıq Y-in qiymətini tapdıq. 8-i nəyə vuranda 64 eləyir? 8-i 8-ə vuranda 64 eləyir. Deməli, artıq X-in qiymətini də tapdıq, Y-in qiymətini də tapdıq. Hamısını toplamış olsam, testin düzgün cavabı olacaq nə? 18. Baxaq növbəti suala. 53 nömrəli test tapşırığı aşkar operatorlar mövzusuna aid olan test nümunəsidir. Və burada əsas olan nədir? Əsas olan hər dəfə A-nın B-nin yerinə qiymətlərini qoyuruq və misal sıfıra çatana qədər, yəni operator sıfıra çevrilənə qədər həll edirik. Birincisi, 5 operator 4-ü yoxlayaq. Yazıram 5 operator 4 bərabərdir. Baxın, buna 5 kimi baxıram, buna 4 kimi. Hər yerdə B-lərin yerinə 4 yazıram, hər yerdə A-ların yerinə 5 yazıram və hesablayıram. 4 çıxılsın 1, 3 vurulsun. 5-dən 1 çıxanda olacaq 4, operator 3, üstə gəl 5 plus 4, yəni 9. Misalın bu hissəsini tamamladıq. Biz aşağı operatorlarda demişdik ki, sağ tərəfdə əgər operator qalırsa, düşüb təzdən bunu həll eləmək lazımdır. Yəni 4 operator 3-ü həll eləmək lazımdır. Gəlin bunu həll eləyək. A-nın qiyməti 4, B-nin qiyməti 3-dürsə, sağ tərəfdə hər yerdə A-nın yerinə 4, B-nin yerinə 3 qoyuruq. İndi bunu hesablayırıq. 3-dən 1 çıxanda olacaq 2 vurulsun, 4 çıxılsın 1, 3, operator 2, üstə gəl 7. Bunu yazdıq. Yenə sağ tərəfdə operator var. Yenə bunu hesablamalıyıq. 3 operator 2 bərabərdir.
İndicə də 3 operator 2-ni hesablayaq. A'nın qiyməti 3, B'nin qiyməti 2-dirsə, hər yerdə A'ların yerinə 3, B'lərin yerinə 2 qoysaq. 2 çıxılsın 1, 1 vurulsun, 2 operator 1, üstə gəlinə 5. Yenə burada operator yarandı. Yenə 2 operator 1'i hesablamaq üçün yenə gedək yerinə qoyaq. A'nın qiyməti 2, B'nin qiyməti 1-dirsə, hər yerdə A'ların yerinə 2, B'lərin yerinə 1 qoysaq, artıq 1'dən 1'i çıxanda nə edir? 0. Olacaq 0 vurulsun, 1 operator 0, üstə gəlinə 3. Elə bizim də axtardığımız yer burasıydı. Əgər operator artıq yoxa çıxdısa və mən konkret qiymət 3 tapdımsa, gəldiyim istiqamətin əksinə geri qayıtmalıyım. Çünki məqsəd 5 operator 4'ü tapmaqdır. Deməli, buna qədər geri qayıtmalıyım. 3'ün 3 bunun qiymətidirsə, qalxıb yuxarıda bunun yerinə 3 qoymuş olsam, 1'i 3'ə vursam 3, üstünə 5 gəlsəm, nə eləyəcək? 8. 8 bunun qiymətidirsə, qalxıb yuxarıda bunun yerinə 8 qoysam, 2'nin 8'ə vursam 16, üstünə 7 gəlsəm 23. 23 bunun qiymətidirsə, qalxıb yuxarıda bunun yerinə 23 qoysam, 3'ü 23'ə vursam 69, üstünə 9 gəlsəm, eləyəcək 78. 78 5 operator 4'ün qiymətidir. Elə məndən də 5 operator 4'ü soruşursa, deməli testində düzgün cavab nədir? 78. 53-cü sualın düzgün cavabı olacaq C variantı. Daha 54-cü sual. Bir Elsəvər, Elmar, Rizvan, Elvin və Ömər adlı 5 tələbə təməl olduqları üçün hər dəfə məntiq dərsinə geçirlər. Onların dərsi geçmələri ilə bağlı aşağıdakılar məlumdur. Elmar Elvin'in 15 dəqiqə tez gəlir. İndi buradan başlayaraq təhlil edirik. Elmar Elvin'in 15 dəqiqə tez gəlir deyirsə, ya Elmara, ya Elvinə konkret bir vaxt təyin eləmək lazımdır. Yəni bu vaxt şərtidir. Yəni mənim yazdığımdan sizin imtihanda qeyd elədiyiniz vaxt üst-üstə düşməyə bilər və çox böyük ehtimal düşməyir. Əsas odur ki, hər hansı şərti bir vaxt təyin eləyəsiniz. Misal üçün, mən Elmara yazıram ki, Elmar 12.00-da dərsə gəlir. Yəni məntiq dərsinə. Elmar Elvindən 15 dəqiqə tez çatırsa, deməli Elmar 12.00-da gəlibsə, Elvin deməli 13.15-də gəlir. Çünki Elmar Elvindən 15 dəqiqə tez çatmalıdır. Elvin Elsəvərdən 16 dəqiqə gec gəlir. Əgər Elvin 12.15-də çatırsa, Elsəvər Elvindən 16 dəqiqə tez çatırsa, deməli Elsəvər 11.59-da gəlməlidir. Ömər Elmardan 13 dəqiqə tez çatır. Deməli, Elmar 13.00-da gəlirsə, Ömər Elmardan 13 dəqiqə tez, yəni 11.47-də dərsə çatır. Rizvan Elsəvərdən 12 dəqiqə gec gəlir. Yəni Elsəvər dərsə gələndən 12 dəqiqə sonra Rizvan gəlir. Yəni 11.59-dan 12 dəqiqə sonra nə olmuş olacaq? 12.11 olmuş olacaq. Tələbələrin dərsə gəlmə zamanları burada göstərildiyi kimidir. Əgər burada göstərildiyi kimidirsə, dərsə ən gec gələn tələbənin kim olduğunu müəyyənləşdirmək rahatdır. Baxın, ən gec gələn tələbə 12.15-də dərsə gələn Elvindir. Deməli, testində düzgün cavabı nə olacaq? D variantı. 55-ci sualda misalın həllinə demişdik ki, burada qalın xətt varsa, bu misallarda biz sətr üzrə həll edib bu 4-dən 38-i almağa bacarmalıyıq. Bu misalın həlli sətr üzrə 1-ci və 4-cü xanada duran rəqəmlərin hasilinin üzərinə 2-ci və 3-cü xanada duran rəqəmlərin hasilini əlavə etməkdən ibarətdir. Baxın, 1-ci ilə 4-cünü vurduq bir-birinə 32, 3-lə 2-ni vurduq bir-birinə 6, 32-nin üstünə 6 gəlin edəcək nə? 38. 5-i 9-a vurduq 45, 5-i 40-a vurduq 40, 45 ilə 40-ı toplayanda 85. 2-ni 4-ə vuranda 8, 8-i 4-ə vuranda 32. 8 ilə 32-ni toplayanda 40 eləyirsə, 2-ni 6-ya vuranda 12, 9-u 4-ə vuranda 36. 12 ilə 36-ni toplayanda 48 eləyir. Eyni şərtə əsasən, 2-ni 3-ə vursaq, eləyəcək 6, 8-i 8-ə vursaq, eləyəcək 64. 6 ilə 64-ü də toplayanda, təbii ki, testin düzgün cavabı olacaq 70, bu da C variantında göstərilir. Baxaq 56-cı sualı. Şifrələr mövzusuna aid olan bu test nümunəsində əsas olan qayda nədir? Əsas olan qayda odur ki, buradakı indeksdəki rəqəmlər nəyi ifadə edir? Buna nəzər yetirək. İndeksdəki rəqəmlər həmin hərfin sözdə neçənci hərfi şifrələdiyini göstərir. Yəni,
O1 onu göstərir ki, Venera sözünün birinci hərfinin şifrəsi O'dur. M2 onu göstərir ki, Venera sözünün ikinci hərfinin şifrəsi M'dir. K3 onu göstərir ki, üçüncü hərfinin şifrəsi K. M4 onu göstərir ki, bunun şifrəsi M və s. 5-ci hərfin şifrəsi Z'dir, 6-cı hərfin şifrəsi B'dir. Jupiter sözündə də eyni qaydada. S1 o deməkdir ki, 1-ci hərfin şifrəsi S, 2-ci hərfin şifrəsi F, 3-cü hərfin şifrəsi X, 4-cü hərfin şifrəsi A, 5-ci hərfin şifrəsi olacaq N, 6-cı hərfin şifrəsi olacaq M, 7-ci hərfin şifrəsi olacaq Z. Bir sözlə, buradakı indeksləri neçə göstəribdirsə, həmin hərfin üstünə yazıram şifrəni. İndi gəlirik əsas məsələ, söz axtarmağa. Baxıram, sözdə ən böyük indeksim 6-dır. Deməli, məndəki söz nə olmalıdır? 6 hərfli olmalıdır. Təbii ki, burada Merkuri variantı getdi. Sözü bilmirəm, amma sözün hər bir hərfinin şifrəsini bilirəm. Birinci hərfin şifrəsi nədir? X. Yazıram bura X. İkinci hərfin şifrəsi nədir? H. Yazıram bura H. Üçüncü hərfin şifrəsi B-dir. Dördüncü hərfin şifrəsi K-dır. 5-ci hərfin şifrəsi M-dir, 6-cı hərfin şifrəsi N-dir. Bunu yazandan sonra nə edirik? Orijinal hərfləri tapırıq. X nəyin şifrəsi deyilsə gedib X-ə baxırıq. X P-nin şifrəsi. Deməli bura yazıram P. P olmayan variantları silin. F nəyin şifrəsidir? Baxıram H nəyin şifrəsidir? Onu axtarıram. H-nı axtarın. H yoxdur burada. H burada yoxdur. H yoxdursa heç bunu yazmıram. Onsa yazmağa da ehtiyac yoxdur. Hər ikisində L var. Deməli, onsuz da H, L-nın şifrəsi olduğunu tapa bilərsiniz, amma bunu yazmağa da ehtiyac yoxdur. B-nın şifrəsinə baxaq. B, A-nın şifrəsidirsə, bura A yazmış olsaq, üçüncü hərfi A olan variant planet, deməli, Pluton variantı getdi. Yenə axıra qədər gedir. K nəyin şifrəsidir? N-nın, bura yazıram N. M nəyin şifrəsidir? E-nin, bura yazıram E. N nəyin şifrəsidir? T-nın, bura da yazıram N, T. Deməli, hamısını tapdıqsa, testin düzgün cavabı olacaq N, planet bu formada. Bir sözlə, bu tipli şifrələrdə sadəcə bizə lazım olan qayda odur ki, indeksdə göstərilən rəqəmə uyğun olaraq bu şifrəni hərfin üzərinə yerləşdiririk. Baxaq 57-ci sualı. 57-ci sualda əsas olan nədir? 57-ci sualda əsas olan buradakı fiqurların fırlanmasıdır. Misal üçün, sütun üzrə baxmış olsaq, birinci sadədən başlayaq, bu yumrudan. Bu yumru 90 dərəcə fırlanır və bir yarım addım irəliləyir. 90 fırlanır, baxın, ortaya gəldi. Bir də 90 fırlanır, başa gəldi. 90 fırlandı, ortaya gəldi, 90 fırlandı, başa gəldi. 90 fırlanıb ortada olmalıdır. Baxın, burada fırlanmayıb. Y variantı səhvdir. Baxıram, B variantında bu bütöv olmalıydı. B variantı səhvdir. Deməli, A, S, D arasında hələ ki qaldıq. İndi bu fiqurun fırlanmasına baxaq. Bu fiqur özü özlüyündə də 90 dərəcə fırlanır. Yəni, ikisini bir yerdə də fırlatmaq olar, amma elə çaşa bilərsiniz deyə mən tək-tək fırlatmanın tərəfdarıyım. Bu fiquru 90 fırlatdıq, aldıq belə. Bunu 90 fırlatdıq, aldıq belə bir fiqur. Bu üç bucağı 90 fırlatdıq, aldıq belə. Bu oxu 90 fırlatdıq, aldıq belə. Deməli, mən bu oxu bütöv, öz xətti ilə bir yerdə 90 dərəcə fırlatmalıyım. Bunu 90 fırlatmış olsaq, xət olduğu kimi qalacağı üçün D variantını düzgün cavab kimi götürə bilmərik. Baxın, bunun xətti yanlışdır. Deməli, bu D variantı səhvdir. Baxıram, bunun xətti, oxun xətti ilə bunun bu hissəsi birbirinə paralel olmalıdır sanki. Amma baxın, burada paralellik yoxdur. C variantı səhvdir, düzgün cavab olacaq A variantı. Bir sözlə, təsəvvür eləmiş olsaq onsuz da, bu xətti 90 dərəcə fırladanda onsuz da belə bir dənə təsvir alınır. Xət gəlir belə, ondan sonra o birisi xətt olur belə, sonra bu xətt gəlir belə, bir dənə də gəlir belə. Normalda belə bir dənə ox almalıyam. Baxıram, bu ox onsuz da ancaq haradadır, A variantındadır. Yəni, təsəvvür edərək yaza bilsəz, onsuz da elə bir variant arasında qalırsınız. Amma təsəvvür eləmədən, variant çıxaraq həlləmək istəsəz, elə dediyim kimi yaza bilərsiniz. 58-ci sualda. Cümədən sonra, yəni 2 gün sonra, əgər bazar gəlirsə, daha doğrusu cümədən sonraki 2-ci gün bazardırsa, leytinatdan sonraki 2-ci rütbəni axtarmalıyıq. Cümədən sonra şənbə, şənbədən sonra bazar gəlirsə, leytinatdan sonra baş leytinat, baş leytinatdan sonra da nə gəlir? Kapitan bu formada. Yəni, cümədən sonraki ikinci gün bazar günüdürsə, leytinatdan sonraki ikinci rütbədə kapitan rütbəsidir. Baxaq, növbəti sualı. 59-cu sualda əsas olan nədir?
Qatlanı vərəqin qatlam kəsilməsində əsas qayda odur ki, verilmiş bu hissənin figurun hansı hissəsi olduğunu tapasız. Fikir verin. Bu qırıq xəttlər göstərir ki, əslində bu kvadratın əvvəlki hissəsi idi. Amma mən nə etmişəm? Bunu götürüb buradan qartlamışam. Əlimdə qaldı bu hissə. Ondan sonra həmin bu hissəni bu tərəfə doğru qopartmışam və əlimdə qaldı bu hissə. Deməli, bu hissəsi belə kəsilən variantlar axtarmalıyım. Baxıram, A variantı düzdür, B variantı düzdür, C variantının burası səhvdir, D variantı düzdür, Y variantı düzdür. Hamısı düzdür. İndi nəyə diqqət eləməliyik? Vərəqin qatlam kəsilməsində əsas qayda odur ki, vərəqi qartlayırıq, kəsirik. Kəsəndən sonra əks istiqamətdə açırıq. Yəni, mən bunu bu tərəfə açmalıyam. Açanda bu tərəflə bu tərəf simmetrik olmalıdır. Baxın, A variantda simmetriya var. B variantda simmetriya var. C-nin onsuz da silmişik. D variantda simmetriya yoxdur. Burada ox olmalıydı. Y variantda simmetriya yoxdur. Ox aşağı doğru baxmalıydı. Deməli, C, D, Y getdi. İndi, bunu bu tərəfə qartlamışdımsa, bunu bu tərəfə açanda bu iki tərəf bir-birinə simmetrik olmalıdır. Baxıram, B variantında bunun simmetriyası belə düşə bilməz. Yuxarı doğru düşməlidir. Deməli, B variantını silirəmsə, A variantı düzüncə alıb kimi qalır. A-nı yoxlasaz, hər şey bir-birinə simmetrikdir. Deməli, testin düzüncə alıb olacaq nə? A variantı. 60-cı suala baxaq. 60-cı sualda, əgər kök altı x deyirsə, normalda burada vurma demiş olsaydı, mən A vurulsun B bərabərdə 6 yazardım. Amma burada o deməkdir ki, vurma demir. Kök altda hasil 6-ya bərabərdir deyir. Ona görə də biz nə edirik burada? Bax, yenə deyirəm. Normalda biz cədvəl mövzuları necə işləyirdik? Sadəcə burada vurma verirdik. Vurma vermiş olsaydı, A vurulsun B bərabərdə 6 götürərdik. Amma burada kök altda vurma yox, daha doğrusu vurma yox, kök altda vurma verir. Onca bu formada götürməliyik. Amma mən burada kök altda A, B kimi yox, bunu kök altına salmaqdansa bunu kvadratı yüksəltməyə tərəfdarıyam. Yəni, kök altda AB, əgər 6-dırsa, A vur B 36-dır. Kök altda BC 9-dırsa, B vurulsun C 81-dir. Kök altda AC 18-dirsə, A vurulsun C 324-dir bu formada. Bunu bu şəkildə həll edə bilərsiniz. Düzdür, bu misalın həllində çox qayda var. Əvəz eləmə də ola bilər, tərəf-tərəfə vurma da ola bilər, ümumiyyətlə, daha doğrusu, yerinə rəqəm qoymalı ola bilər, hər şey ola bilər. Amma burada, əgər konkret hər yerdə rəqəmlər verilibdirsə, burada yerinə rəqəm qoymaq ən sərfəli üsuldur bu formada. Misal üçün, baxa bilərik nəyə? Məsələn, B ortaqdır. 36 ilə 81-ə ortaqdır B, düzdürmü? Deməli, 36 ilə 81-i mən ortaq bölənlərini tapmalıyam. Ya 9-dur, tutaqçı ya 3-dür. Misal üçün, 9 qoymuş olsaq B-nin yerinə. B-nin yerinə 9 qoymuş olsaq, A-nın qiyməti olacaq 4, C-nin qiyməti olacaq 9. Tutaqçı. Hətta eyniliyi də nəzər almış olsaq, hələ ki, onu gözdən qaçıraq. A-nın yerinə 4, C-nin yerinə 9 qoymuş olsan, hal-hazırda 324 cavabını ala bilmirsin. Deməli, bu düzgün deyil. Əgər mən B-nin yerinə 9 qoydum, ala bilmədimsə, 36 ilə 81-in digər bölənini qoymalıyam. Yəni, nəyi? 3-ü. 3 qoymuş olsaq, 3-ü nəyi vursam 36 eləyir, 12-yə. 3-ü nəyə vursam 81 eləyir, 27-yə. Əgər bunu belə yazdınız, gəlib aşağıda yoxlamalıyam. A-nın yerinə 13 qoymuş olsam, B-nin yerinə 27 qoymuş olsam, daha doğrusu 12 qoymuş olsam, 27 qoymuş olsam, 324 cavabını alırıq bu formada. Deməli, A-nın qiyməti olacaq 12, B-nin qiyməti olacaq 3, C-nin qiyməti olacaq 27. Hamısını toplayanda testin düzgün cavabı olacaq nə? 42. 60-cı sualın düzgün cavabını bu formada tapa bilərik. Amma bu təbii ki, ən sadə həll üsuludur. Mən bunu belə eləməyizin tərəfdarıyam. Amma yox, həll üsulunu görmək istəyən tələblər varsa, onu da göstərə bilərik. Problem deyil. Burada necə yaza bilərik? Baxın, yaza bilərik ki, burada tərəf-tərəfə vura bilərik bunları. Tərəf-tərəfə vursaq, olacaq A vur C vur B kvadratı bərabərdir. 36 vur 81 bu şəkildə. Bunu bu formada yaza bilərik. Ondan sonra A vur C-nin yerini 324 yazmış olsaq, 324 vurulsun B kvadratı bərabərdir 36
Vur 81. Aha. İndi elə tələblər ola bilər ki, 36'ın 81'i vurandan sonra hasil 324'e bölə bilər. Amma ona ehtiyac yoxdur. 324 18'in kvadratı olduğunu bilirsinizsə, mən bunu yazaram 18 vur 2. Bunu da yazaram 9 vur 9. Fikir verin. Bu 18'in kvadratı düzdür mü? 324'ü buradan islah edirəm. 18 vur 18'i de buradan islah edirəm. B kvadratı eğer 9'dursa, B'nin de kıymet olan ne? 3. B'nin kıymet 3'dursa, artık eminliklə A'nın yerine 12, C'nin yerine 27 yazabilirsiniz. Yine A'nın yerine 12, B'nin yerine 3, bunun yerine 27 yazanda, yine de testin düzgün cevabı çıxır bu formada. Yine deyirəm, bu həll forması budur. Ama vaxt kazanmak istəyirsinizsə, daha kısa formada həll eləmək istəyirsinizsə, yerine ədəd koyma usulunu sınamağınız daha məqsədə uyğundur. 61-ci sualda. Sudoku mövzusuna aid olan bu test nümunəsi aslında çok basit bir test nümunəsidir. Sadece burada tələbənin çalışdıra biləcəyi yeganə məqam odur ki, burada sudokuna yanından baxırsınız sanki. Aslında kitabçanızı çevirmiş olsaydınız, misal üçün, çevirmiş olsaydınız, blokları daha düzgün görə bilərdiniz. Və bir qayda izah eləmişdik ki, bu tipli yanaşı duran bloklarda biz üçlü xanalara çarpaz olarak baxa bilərik. Yəni, bu üç tane xanayla, bu üç tane xananın tərkibi eyni olmalıdır demişdik. Tərkibi eyni olmalıdır. Yəni, mən burada 3-5 yazmışamsa, burada 3-5 yazmalıyam. Burada 3 və 5 rəqəmi varsa, burada da 3 və 5 rəqəmi olmalıdır. Əgər mən burada 3 yazmalıyamsa, 3-ü bura yaza bilmərəm. Burada 3 var, deməli 3 hökmən düşməlidir bura. Bu da misalın sonu bu formada. Sadəcə bu misalda sizdən tələb olunan bu qaydanı bilməyiniz. Əksər testlerde onsuz da bu formada olur. Siz qaydanı bilirsinizsə, testin cevabı çox rahatlıqla çıxır. Sən qaydanı tətbiq edən kimi testin düzgün cevabı alınır. Bu da B variantında göstərilir. 60-cı sualda. Baxıram, A variantı badminton. Bir idman növüdür. B variantı da basketbol idman növüdür. Toplan oynanan. C variantı handball. Toplan oynanan idman növüdür. Futbol toplan oynanan idman növüdür. Güləş də idman növüdür. Amma topsuz idman növüdür. Yəni, badminton, basketbol, handball və futbol hamısı topla oynanan idman növüdür, amma güləş xeyir. Deməli, testin düzgün cavabı olacaq burada. Y variantı. 63-cü sualda. Ulduzun funksiyası, ədədin rəqəmləri hasili. Rəqəmləri hasili. Smalikin funksiyası isə buradakı ədədlərin olacaq rəqəmləri cəmi. Məsələ bundan ibarətdir. Baxın, ulduzun funksiyası rəqəmləri hasilisə 4 vur 4 vur 3 elədi 48, 6 vur 2 vur 4 elədi 48. Bunun funksiyası rəqəmlər cəmidirsə, topladım elədi 19, topladım elədi 19. Hətta bir dənə də əlavə nümunə verir. Baxın, smalikin funksiyası toplamaq idi. Topladım elədi 24, ulduzun funksiyası vurmaq idi, vurdum elədi 8. Smalikin funksiyası toplamaq idi. 9 9 7 elədi 25. Ulduzun funksiyası vurmağı idisə, 2-ni 5-5'e vuranda eləcə 10. Deməli, bu misalın həlli və cavabı nədir? 10. Testində düzgün cavab olacaq. D variantı. Davam edək. 64-cü sualda. Bu tipli misallarda biz nəyə baxırıq? Əgər tutaqçı hərfin yuxarı indeksinə baxırıqsa, deməli, bundan yuxarıdakı birinci hərfi nəzərdə tutur. Əgər hərfin aşağı indeksinə yazılıbsa, deməli, bundan aşağıdakı ikinci hərfi nəzərdə tutulur. Əgər bunun sağına 3 yazılıbsa, deməli bundan sonraki 3-cü hərf nəzərdə tutulur. Bunun soluna 2 yazılıbsa, deməli bundan sonraki soldakı 2-ci hərf nəzərdə tutulur. Deməli bu bundan sola baxmamız tələb edir, sağa baxmamız tələb edir, yuxarı baxmamızı və aşağı baxmamızı tələb edir. Misal bundan ibarətdir. İndi baxın C-nin yuxarı indeksindədir. Deməli C-dən yuxarıdakı 1-ci hərfi götürməliyəm S. Deməli bu S-ni ifadə edir. Y'nin aşağı indeksinde, onsa cevap çıxır. Y'nin aşağı indeksine baxırıq. Y'dan aşağıdakı 1, 2, 3-cü hərfi tapırıq. Ə. Ü'nün soluna baxırıq. Ü'dən soldakı 2-ci hərf nədir? R. K'nın sağına baxırıq. K'dan sağdakı 5-ci hərf nədir? İ. S'in yuxarısına baxırıq. S'dən yuxarıdakı 2-ci hərf nədir? N. Deməli, testin düzgün cavabı olacaq. Nə? Səhv. Burada şifrələmə bu formadadır. Bu formada həll eləyəndə bir-bir bütün hərfləri tapa bilərsiniz. 65-ci sualda.
Baxırıq ki, dülgərin alətlərindən biri rəndədir. Dərzinin də aləti nə olmuş olacaq? Dərzinin də aləti olacaq, qayç. Buna hələ ki, düzgün cavab kimi baxırıq. Digərlərini yoxlayaq. Bu, B variantında uyğun deyil. Bənnanın aləti sement deyil. Bənnanın aləti sement deyil, bənnanın materialı sementdir. Həkimin aləti xəstə uyğun gəlməz. Rəssamın aləti portret deyil. Məsələn, rəssamın aləti ola bilər fırça. Portret rəssamın aləti deyil. Deməli, dülgərin aləti rəndədirsə, dərzin də aləti olacaq qayç. Deməli, testin düzgün cavabı olacaq nə? A variantı. Davam eləyək. 66-cı sualda. Əslində, ardıcıllıq bölməsində çox işlədiyimiz test nümunələrindən biridir. Sadəcə burada şəkildə əlaqələri mövzusuna aid olan bir test nümunəsində düşüb, amma yenə də qayda eyni olmuş olacaq. Burada rəqəmlərin təkrarlanmasından söhbət gedir. Baxın, 8, 5, 6, 2, 9, 1. Təzdən yenə başlayırıq. 8, 5, 6, 2, 9, 1. Təzdən yenə başlayırıq. 8, 5, 6, 2, 9, 1 bu formada. Sadəcə burada 8, 5, 6, 2, 9, 1 rəqəmlərinin ardıcıl yazılmasından əmələ gələn bir ədəd ardıcılığı göstərilib. Amma burada şəkil ədəd əlaqələri mövzusuna aid olan bir formada göstərilib. Deməli, A-nın yerinə 5 yazmalıyım, B-nin yerinə 6. Deməli, testində düzgün cavab olacaq nə? A variant. Davam eləyək 67-ci sualına. 67-ci sualda görək bizdən nə tələb edir. Burada birinci figurdan ikinci figuru necə almışıq? Fikir verin, figurun formasında heç bir dəyişiklik olmuyor. Baxın, amma sadəcə bunun qara yeri olub ağ, bunun ağ hissələri olub qara, qara hissəsi olub ağ, ağ hissəsi olub qara. Eyni şəkildə ağlar qara, qaralar ağ olub. Deməli, birincidən ikinciyə keçərkən sadəcə mən rəhləri dəyişirəm. Amma ikincidən üçüncüyə keçərkən artıq burada figura fikir verin, bunun bu hissəsi gəlib bura. Yəni, 90 dərəcə saat əqrəbin əksinə fırlatmışam. Bundan bunu almaq üçün 90 dərəcə fırlatmışam. Baxın, bundan buna keçərkən rəhləri dəyişmişəm, bundan buna keçərkən 90 dərəcə fırlatmışam. İndi birincidən ikinci keçərkən mən rəhləri dəyişəcəm. Baxın, dəyişək rəhləri. Bir dənə aşağıya baxsaq kifayət. Burası ağ, burası qaradırsa, indi qaydanda burası qara, burası ağ olmalıdır. Baxıram, A variantı oxşuyur, B variantı oxşuyur, C variantı səhvdir. Bu yarı bölünmüyübdür ki, burada yarı olsun. Bu 2 hissəyə bölünmüyübdür ki, burada 3 hissə olsun, həmçinin Y variantında. Deməli, qaldıq ancaq A ilə B arasında. Deməli, bu sual işarəsinə uyğun gələn həm budur, həm bu. Burada bir problem yoxdur. Əslində, axtarsaq problemlər var. Məsəl üçün, bunun burası bu formadadırsa, bunun burası əslində belə olmalıydı. Ağ burada olmalıydı. Amma indi onu tapmaq o qədər rahat olmadığı üçün, tutaq ki, gözümüzdən qaça bilər. Düzdür, B variantda səhvi göstərdim. Amma bunun gözümüzdən qaçdığını nəzərə alaraq izah edirəm. Növbəti nə etmək lazım idi? 90 dərəcə fırlatmaq lazım idi. Gəlin fırladaq. Bunu 90 dərəcə fırlatsam, bax, bunun bu hissəsi bura gələ bilər. Burada bir sıxıntı yoxdur. Amma bunun bu hissəsi bura bu formada gələ bilməz. Çünki bu ilə bu eyni figur deyil. Deməli, bunun 90 dərəcə fırlandığı versiya bu ola bilməz. Deməli, B variantını silirəm. Testin düzgün cavabı olacaq nə? A variantı. 68-ci sualda. 68-ci sualda əslində yerinə rəqəm qoyaraq həlləmək olar. Amma o çox da burada əlverişli üsul deyil. Çünki burada M-in yerinə 1 də qoysan gedə bilər, 2 də qoysan, sonra 4 də qoysan, 8 də qoysan, amma o qədər sərfəli bir üsul deyil. Onca belə yazırıq. N nəyə bərabərdir? N 2M-ə bərabərdir. K nəyə bərabərdir? K 2N-ə bərabərdir. F nəyə bərabərdir? F 2K-ya bərabərdir bu formada. Həmçinin N kvadratı nəyə bərabərdir? N kvadratı da 2F-ə bərabərdir bu formada. İndi burada nəyə diqqət edirik? Baxın, burada fikir verin, N-ləri bura, sonra K-ları bura qoyu-qoyu, axı da F-i nəyinə səvəz eləyə bilərik. N-in yerinə 2M qoysam, K-nın qiyməti olacaq 4-im. K-nın yerinə 4M qoymuş olsam, F-in qiyməti olacaq 8-im. İndi mən N-i də M-dən ifadə eləmişəm, F-i də M-dən ifadə eləmişəm və məndən də M soruşur. Deməli, gəlib hər birini M-dən ifadə eləyə bilərəm. N-in yerinə 2M qoysam, 2M-in kvadratı olacaq 4M kvadratı. F-in yerinə 8M qoymuş olsam, F-in yerinə 8M qoymuş olsam, olacaq nə? 16M. Bu da misalın sonu.
M'ləri islah eləmiş olsaq, olacaq 4M bərabərdir 16, M də bərabərdir 4. Bu misalın sonunda M'in qiymətini tapdıqsa, testin düzgün cavabı olacaq nə? B variant. Sonra, baxaq 69-cu suala. 69-cu sualda ümumiləşdirilmiş anlayışı müəyyən edin deyir. Yəni, Prado, Metropolitan və Louvre sözlərinin adlarının ümumiləşdirici bir anlayışını soruşur. Prado'da, Metropolitan'da, Louvre'da. Hamısı muzey adlarıdır. Onunca bunların hamısını ümumiləşdirən söz de olacaq nə? Muzey. Testinə düzgün cavab olacaq B variant. 70-ci sualda. 70-ci sualda hər figura ayrı-ayrı baxmaq lazımdır. Yəni, yuxarı baxan üç bucağa fikir verin. Sağa doğru bir addım hərəkət edib gəlib bura. Yenə sağa doğru bir addım hərəkət edib gəlib bura. Yenə sağa doğru bir addım hərəkət edib gəlməlidir ən sona. Yuxarı baxan üç bucağın ən sonda olduğu bir dənə A variantındadır və B variantındadır. Deməli, D, S, Y-ni sildik. Bu ilə işimiz bitdi. İndi X-ə baxaq, çarxa. Bu, sola doğru bir addım hərəkət edib gəldi bura. Yenə bir addım hərəkət edib, yolu bitdiyi üçün qayıtdı bura. Yenə bir addım hərəkət edəndə gəlməlidir üçüncü yerə. Burada səhvdir, amma burada düzdür. Deməli, A variantı testin düzgün cavabıdır. Digərlərinə də baxa bilərsiniz. Bu, 3-4 dənə ox olan sola doğru hərəkət eləməlidir. Yenə sola doğru hərəkət eləməlidir. Yenə sola doğru hərəkət eləməlidir. Gəlir bura. Həmçinin aşağı doğru baxan üç bucaq. Sağa doğru getməlidir. Sağa doğru getir. Bir dənə sağa doğru gedib gəlməlidir ikinci yerə bu formada. Hamısı ödədirsə, testin düzgün cavabı olacaq A variantı. Yəni 70-ci sualda sadəcə figurların yer dəyişməsindən söhbət gelir. 71-ci sualda maraqlı bir sual tipidir. Kubu açıq versiyası göstərilir və bu qapalı olan versiyada bu üç dənə üzün görüşməsi nəticəsində görünən üzlərin də təsvir olunan rəqəmlərin cəminin ala biləcəyi ən böyük və ən kiçik qiymətlərin cəmi arasındakı fərqi soruşur. İndi fikir verək. Əvvəlcə nəyə diqqət etmək lazımdır? Burada istiqamətin fərqi yoxdur. Yəni, burada üzlərin görüşməsinin heç bir fərqi yoxdur. Onu nəzərə alınmayın. Burada maksimum istəyirsə, təbii ki, mən birinci 15-i gözü qapalı yazarım. Niyə? Çünki əlimdəki ən böyük 15-dir. Sonra istəyirəm ki, yanı 13-də yazım. Çünki maksimum almaq istəyirəm. Əlimdəki ən böyüklərini istifadə eləməyə çalışıram. Amma 15-in kənarına 13 yaza bilməzsən. Çünki 15 ilə 13 yanaşı üz deyil. 15 ilə 13 qarşı üz. Onca 13-ü bura hər hansı bir yerə yaza bilmirəm. Amma 13 yazmaq əlimdən gəlmirsə, ən azından 12 yaza bilərəm. Deməli, 15-in yanaşı olan üzünə 12 yaza bilərəm bu formada. Həmçinin 15-12 yazandan sonra ondan daha böyüyü hansıdır? Yəni, bu aralarında daha böyüyü 7-dir. Yəni, mən 15 ilə 12-nin yanına 3 yazmaqdansa, təbii ki, nə yazaram? 7 yazaram. Çünki bunları toplayanda daha böyük qiymət ala bilirik bu formada. Deməli, burada nə olmuş olur? Burada 15 plus 12 plus 7 nə olacaq? Bunların maksimum qiyməti olacaq 34 bu formada. Əslində, tam dəqiq təsvir almaq istəyiriksə, normalda olmalıdır necə? 12 burada, 7 burada. Amma əsas olan burada figurların düzgün birləşməsi yox. Əsas olan burada yanaşı olan 3 dənə üzün hansılarının olmasıdır. Yanaşı olan 3 dənə üz, bunlar ola bilər maksimum. Onların da maksimum qiyməti nə olacaq? 34 bu formada. İndi minimum axtaranlar bunun əksini eləmək lazımdır. Təbii ki, mənim əlimdən gəlsə, ən balaca 3, 5, 7 qoyaram. 3 ilə 5 yanaşı olduğu üçün 3 ilə 5-i yazaram. Problem deyil. Hətta əlimdən gəlsə 7-ni də yazaram. Amma 7-ni yaza bilməməmin səbəbi odur ki, 3 ilə 7 qarşı üz olduğu üçün 7-ni bura yaza bilmirəm. Əgər 7-ni yaza bilmirəmsə, heç olmasa yazaram 12-ni. Baxıram 12 yazanda alınırmı? Alınmaz. Çünki niyə? 5 ilə 12 qarşı üz. Deməli 12 də əldən gəlir. Onda 13-ü yazmağa çalışaram. 13-ü yazsam alınarmı? Bəli, alınar. Çünki 13 bunların heç biri ilə qarşı üz deyil. Deməli, təsvir bu formada alınırsa, 3, 5, 13 toplayanda nə eləyir? 20 verilmiş olur. Deməli, bunların maksimum qiyməti 34, minimum qiyməti 21-dirsə, 34-dən 21-i çıxanda nə eləyəcək? 13 eləmiş olacaq. Deməli, testin düzgün cavabı olacaq nə? B variant bu formada. Amma əgər təbii ki, birləşmə nəzərə alınsaydı, təbii ki, düzgün təsvir belə olmalıydı. Yəni, yenə də hər ehtimalı qarşı belə yazım ki,
çaşdırmasın sizi. Yəni 3-ün sağında 5 olanda 6-ında 13 olur. Yəni 3-ün sağında 5 olanda 6-ında 13 düşdüyü üçün təsvir əslində belə olmalıdır. Ümumiyyətlə burada maksimum cəmin ala biləcək qiymət 34-dür, minimum 21-dir. 34-dən də 21 çıxanda cavab eləyir 13. Kesinə düzgün cavab olacaq B variantı. 70-ci suala baxaq. 70-ci sual yenə bir anaqram sualıdır. Burada baxırıq A elektronika, B skaner, C klaviatura, D modem, E monitor. Skaner də, klaviatura da, modem də, monitor da hər biri xüsusi bir qurğu adlarıdır. Amma elektronika ümumi bir anlayışdır. Ona görə 70-ci sual düzgün cavabı A variantı kimi götürürük. 73-cü sualda baxırıq. Əsasən bu tipli misallarda verilən aşağıdakı 2 dənə xanadan üstdəkini almaq tələb olunur. Əksər suallarda. Biz də burada ilk olaraq buna baxmalıyıq. Baxmalıyıq ki, görəsən, bu 2 dənə xanadan üstü necə alıb? Necə alıb? Bunu götürüb, qoyub bura. Baxın, bunu götürüb, qoyub bura. Həmçinin bunu da götürüb, qoyub bura. Bunu götürüb bura, bunu da götürüb bura. Yəni bir sözlə bu ikisini birləşdirib yuxarı yaz. Deməli, misalın həlli nədir? Mən bunu da birləşdirib yuxarı yazacağım. Həqiqətən fikir verin. Bunu götürüb qoyub bura, bunu da gətirib buna birləşdirib. Alınıb belə bir təsvir. Deməli, mənim də qaydam nə olmalıdır? Həm bunu gətirib, həm də bunu gətirib birləşdirməliyim. Gəlin bunu qaldıraq, yuxarı qoyaq. Baxın, belə bir dənə təsvir almış olacağım. Bunu yuxarı qoymuş olsam, belə bir dənə təsvir almış olacağım. Bu hissəsi bu formada, aşağı sağ. Həmçinin bunu gətirib yuxarı qoymuş olsam, belə bir dənə təsvir almış olacağım. Bu formada. İkisini birləşdirəndə isə bu formada bir təsvir alınırsa. A variantı səhvdir. Bunun bu hissəsi ağ olmalı idi, bu tam qaradır. B variantı səhvdir. Sağ tərəfi ağ olmalı idi, bunun sol tərəfi ağdır. C variantı səhvdir. Bu hissəsi ağ olmamalıdır. E variantı səhvdir. Burası bütövlükdə ağ olmamalıdır. Amma D variantı düz. Burası ağ olmalı, həqiqətən burası ağdırsa 73-cü sualın düzgün cavabı olacaq. D variantı. Burada sadəcə bu ikisini toplayıb yuxarı yazırsınız. 74-cü suala baxaq. 74-cü sualın həlli, qeyri-aşkar operatorlar mövzusuna aid olan bu sualın həlli, solda və sağda verilən ədədlərin hasilindən bunların nisbətini çıxmaqdan ibarət. Bu qədər. 18-dən 3-ün hasili 54, 18-dən 3-ün nisbəti 6, 54-dən 6 çıxsam eləcək 48. 15-dən 5-in hasili 75, 15-dən 5-in nisbəti 3, 75-dən 3 çıxan eləcək 72. 12-dən 6-nın hasili 72, nisbəti 2, çıxan deyilir 70. 16-dən 2-nin hasili 32, 16-dən 2-nin nisbəti 8, 32-dən 8 çıxsam eləcək 24. Deməli, testində düzgün cavab olacaq. Nə? C variant. 75-ci suala baxaq. 75-ci sualda bağlantılar mövzusuna aid olan bu sual tipində biz misala ən doğru yerdən başlayıb davam eləməliyik. Burada baxırıq, bunun bir xətti var. Deməli, misala buradan başlamalıyam. Bir xətti olan axtarmalıyam. Deməli, bir xətti olan yecanə figur budursa, bura N yazıram. N birləşir buna. Deməli, N gəlib birləşəcək nəyə? Bu hərfə. Deməli, Y-in yerinə bunu yazmış olsaq və uyğun olaraq variant seçməli olduğumuz üçün Y-in yerinə C yazırıqsa, deməli, digər variantları silirik. Qalırıq nə? A ilə B arasında. İndi nəyə diqqət edəməliyik? Baxın, bizim 4 xəttlərimizə baxın. Baxın, bu bir xətti idi, bunun 3 dənə qolu var idi, 1, 2, 3, deməli bunun 3 dənə xətti var idi, bunun 4 xətti, bunun 4 xətti, bunun 4 xətti, bunun 3 xətti, bunun 3 xətti var idi. İndi bizim 4 xəttlərimizə fikir verin. 4 xəttlərdən, 3 dənə 4 xəttdən ikisi buna birləşir. Sadəcə biri birləşmir. Fikir verin, bu 4 xəttlərdən biri budur, biri budur, biri də budur. Deməli, 4 xəttlərdən C-yə birləşən T ilə B-dir, amma buna birləşməyən R-dir. Deməli, buna birləşən 2 dənəsi T ilə B-dir, amma buna birləşməyən bu, deməli, R-dir bu formada. Deməli, yenə təkrar edirəm. C-yə birləşməyən 4 xətli R olduğu üçün, buna birləşməyən 4 xətlində mən nə götürməliyəm? R götürməliyəm. Deməli, X-in qiyməti oldu R, bunun qiyməti oldu C. Testdə düzgün cavab olacaq. A variantı. 76-cı sualla devam edelim. 76-cı sualda
Tərəzilər mövzusuna aid olan test nümunəsində burada verilən figurların hər biri 1-dən 9-a qədər olan ədədlərdən birinə uyğundur. Yəni, hər biri 1-dən 9-a qədər bir ağırlığı ifadə edir. Və burada 8 dənə figurdan istifadə olunub, figurlardan biri tərəzidə yoxdur. Həmin tərəzidə olmayan figur da 5 yuxşalı ulduz. Bunun da qiymətini yekunda tapacaq. Bu tipli misallarda ən az ehtimal olan yerdən, yəni ən dəqiq qiymət verə biləcəyimiz yerdən başlayırıq. Misal üçün, burada ən dəqiq qiymət verə biləcəyim yer buradır. Çünki mən bu yumruya ancaq 1 verə bilirim. Çünki bu 1 olanda bu 5 olur. Mən buna 1-dən yuxarı qiymət vermiş olsam, bunun qiyməti 9-dan yuxarı olur. Məsələn, mən bura 2 vermiş olsam, bunun qiyməti olacaq 10. Amma məndə 1-dən 9-a qədər yazmağıma icazə var. Bura 5 yazmış olsam, 5 nədən böyükdür? Ya 2 dənə 1-dən böyükdür, 1 yazmışam. Ya da ki, 2 dənə 2-dən böyükdür. Bunu da yazdıq. İndi, bura baxın, tək qara kvadrat 2 dənə A kvadratdan böyükdür. Demə, mən buraya 1-1 yaza bilərəm, 1 yazmışam. Ya 2-2 yaza bilərəm, 2 yazmışam. Ya 3-3 yaza bilərəm, ya da 4-4 yaza bilərəm. 4-dən yuxarı heç nə yaza bilmərik. Çünki bura mən tutaq ki, 5-5 yazmış olsam, ki burada yazılmağını nəzərə almayaraq, tutaq ki, 5-5 yazmış olsam, mən 10 kilogramdan daha ağır bir daş buraya yaza bilmərəm. Çünki ən ağır daşım 9 kilogramdır. Demə, mən buraya ya 3 yazmalıyım, ya 4. 3-3 yazmış olsam, 6 kilogramdan ağır olan 7 var, 8 var, 9 var. 3 dənə ehtimal olur. Amma 4-4 yazmış olsam, bundan ağır olan bir dənə 9 olur. Bayaq da qeyd elədiyim kimi, ən az ehtimal haradadırsa oradan davam etmək lazımdır. Kvadratın yerinə 4 qoyduq. İndi fikir verin, 1 yazmışam, 2 yazmışam, 3 qalıb. 4 yazmışam, 5 yazmışam, 6 qalıb, 7 qalıb, 8 qalıb, 9 yazmışam. Bu 4 dənə ədəddən 3-ünü istifadə edib burada tarazlıq qurmaq lazımdır. 8-i yazıram bura, getdi. 3-6-nı götürüb. 3-6-3 yazıram, 12-12 taraz oldu. İstifadə eləmədiyim yecanə 7 qaldı, deməli 7 də nəyin qiymətidir? Bu ulduzun. Deməli, bunun qiyməti, baxıram 3, bunun qiymətinə baxıram 7. 3 ilə 7-ni topladım, elədi nə? 10. Bu da nəyi ifadə edir? S-ni ifadə edir. Deməli, birənə uyğun S. Testin düzgün cavabı çıxdı. İndi, kvadratın qiyməti 4-dür, 3 buzan qiyməti 2-dir. Nə elədi? 6. 6 nəyi ifadə edir? A-nı. Həqiqətən düzdür. Boz 3 bucaq nədir? 6. Bəs qara 3 bucaq nədir? 8. 6 ilə 8 toplayanda 14 edir. Bu da haradadır? Y-də. Həqiqətən Y göstərilibsə, testin düzgün cavabı olacaq. C variant. 77-ci suala baxaq. Bu tipli misallarda, ədəd ardıcıllıqlarında biz artımları yazmağın tərəfdar. Yəni, artımlar yazsaz, böyük ihtimal insanın həlli çıxmış olacaq. 21-dən 26-nı almaq üçün üstünə 5 gəlmişəm. 26-dan 66-nı almaq üçün üstünə 40 gəlmişəm. 66-dan 138-i almaq üçün üstünə 70-i gəlmişəm. Bundan bunu almaq üçün üstünə 64, 70, eləcəyinə 74. Bundan bunu almaq üçün üstünə 9 gəlmişəm. İndi neçə gələcəyimizi salıb tapacaq. Niyə 5 gəlmişəm, bilirsinizmi? 21-in üstünə ona görə 5 gəlmişəm ki, 21-in rəqəmlərinin kvadratları cəmi 5 edir. Üstünə gəldim 26. 26 üstə niyə 40 gəlmişəm, bilirsinizmi? 26-nın rəqəmlərinin kvadratları cəmi 40 edir. Ona görə 40 gəlmişəm. 66 üstə niyə 72 gəlmişəm? Çünki 66-nın rəqəmlərinin kvadratları cəmi 72 edir. Deməli, bu misalın strukturu nədir? Ədədin üzərinə, ədədin rəqəmlərinin kvadratları cəmi gəlirik. Yəni, 221-in üstünə nə gəlməliyəm? 2-nin kvadratı üstə gəl, 2-nin kvadratı üstə gəl, 1-in kvadratı. Yəni, 4-4, bu da 1. Neçə elədi? 9 eləmiş oldu. 221-in üstünə 9 gəlmiş olsam, cavab edəcək 230, o da A variantında göstərilir. Davam edək 78-ci sualına. 78-ci sual xəttlər mövzusuna aid olan bir test nümunəsidir. Bu tipli misallarda variant çıxmaqla həll eləmək ən əlverişli qaydadır. Yəni, variant çıxmaqla həllənmiş olsaq, variantlardakı fərqli məqamları əsasən tapa bilərik. Misal üçün, 4 varianta baxın, fərqli məqam bir dənə deyədir. Gedək araşdıraq görək, bu olmalıdır, yoxsa yox. Baxın, bu xətti yazmalıyam, bu xətti yazmalıyam. Yəni, burada bir dənə x olmalıdır. Amma D variantında bu xət yoxdursa, D-li silinə. Baxaq digər variantlara. Baxın, x-dən bu tərəfdə xət var, xət var, xət var, amma Y-də yoxdur.
Gedək araşdıraq görək o xətt olmalıdır yoxsa yox. Baxın, buradan belə bir dənə xətt var. Deməli bu xətti burada köçürməliyəm. Deməli əslində o xətt də olmalıdır. Amma burada verilməyibsə, Y variantını silirəm. A, B, C arasındakı fərqə baxaq. Fikir verin. Nöqtədən gəldim bir addım bura. Bu xətt olmalıdır. Baxın, nöqtədən bir addım gəldim, aşağı doğru düşdüm. Nöqtədən bir addım gəlib, aşağı doğru düşmüş olsam, burada bir dənə xətt olmalıdır. Baxıram, bunda var, bunda var, bunda var. Nə qəşəng. Nöqtədən aşağı doğru bu xətt, həmçinin bundan sonraki bu xətt. Bax, nöqtədən bir addım gələndə bu hissədən yarım addım o tərəfdə bir dənə xətt olmalıdır. Yəni, mən bu xətti əslində gəlib burada köçürməliyim. Bax, burada da bir dənə xətt olmalıdır. Baxıram, burada bu xətt yoxdur. A variantının burasında bu xətt yoxdur. Deməli, A variantını silirəm. Qaldıq B ilə C arasında. B ilə C arasında qalanda fərqli hissəni axtarmalıyıq. Baxın, hər şey eynidir. Bir dənə bu xəttin yeri səhvdir. Gedib bu xətti araşdırın görə həqiqətən düzgündür. Baxıram, nöqtədən bir addım gəldim, daha bir addım gəldim. Baxın, nöqtədən bir addım gəldim, daha bir addım gələndə orada bir dənə xətt var. Yəni, mənim misalımda o xətt var. C variantında təzdən onu niyə qoyub ki? Yəni, burada olan xətti bura təkrar qoymağa ehtiyac yoxdur. Deməli, C variantını silirəmsə, testin düzgün cavabı olacaq B variantı. Variant çıxmaqla bu formada həll eləyə bilərik. Variantlardakı fərqlikləri taparaq. Amma yox, tam qarantı həll üsulunu istəyiriksə, gətirib bunda olub, bunda olmayan bütün xəttləri köçürürük. Sonra bunda olub, bunda olmayan bütün xəttləri köçürürük. Hamısını köçürəndən sonra B variantındakı təsviri alacaq onu. 79-cu misala baxaq. Bu da maraqlı bir test nümunəsidir. Burada aşkar cədvəllər mövzusuna aid olan test nümunəsidir. Əsas olan nədir? Əsas burada kəsişməyə baxırıq. Və nəticəni yox, bu dəyişəni soruşur deyə biz geridən içəriyə doğru, yəni çöldən içəriyə doğru getməliyik. Yəni misal tərsinə həll eləməliyik. Baxın, bu mötərizənin qiyməti görəsən nə olmalıdır ki, bu ilə A-nın birləşməsi Q-nı versin? Yəni belə bir sual verməlisiniz. Nə ilə A-nın kəsişməsi Q verir? Baxıram, A ilə nəyinin kəsişməsi Q verir? B-nin. Deməli, bütün bu mötərizənin qiyməti B-dir. Ondan sonra baxaq bura. Q ilə B-nin kəsişməsi nədir? Q ilə B-nin kəsişməsi B verir. Deməli, bura yazıram B. İndi belə bir sual verin. Görəsən, nə ilə B-nin kəsişməsi B verir? Çünki bu mötərizənin qiymətini axtarıram. Nə ilə B-nin kəsişməsi B-ni verməlidir? Baxıram, nə ilə B-nin kəsişməsi B verir? Deməli, Q-nı. Bunu da tapdıq. Ondan sonra artıq sualı tapmaq üçün belə bir sual verməlisiniz. A ilə nəyin kəsişməsi Q-nı verir? Baxıram, A ilə B-nin kəsişməsi Q-nı verirsə, deməli, sual işarəsinin yerinə nə yazmalıyam? B yazmalıyam. Çünki A ilə B-nin kəsişməsi Q-nı verir. Məndən də sual soruşur deyə testin düzgün cavabı olacaq nə? B variantı. Bu misalda nə edirik? Kənardan içəriyə doğru həll edirik bu formada. Yəni, mən bütün bu mötərizənin yerinə B yazmalıyam ki, B ilə A-nın kəsişməsi Q versin. Q ilə B-nin kəsişməsi B-dir. Mən də bura nə yazmalıyam? Təbii ki, bura Q yazmalıyam ki, Q ilə B kəsişib B-ni vermiş olsun. Əslində, bunu çölə çıxardıb yazmış olsa daha aydın olar. Məsəl üçün, A operator ulduz bərabərdir nəyə? Q-ya. Yəni, A ilə nəyin kəsişməsi Q olur? Baxın, A ilə B-nin kəsişməsi Q olur. Deməli, bu sualın yerinə yazmalıyam, B yazmalıyam bu formada. İndi 80-ci suala baxaq. 80-ci sualda haradan başlamaq lazımdır? K, eli K yavranı 8 ilə bitirsə, eli K yavranı 8 ilə bitirsə, burada ehtimallar çoxdur. 2, 9, 9, 2, 3, 6, 6, 3, 4, 2, 2, 4, 7, 4, 4, 7, çox da ehtimal. Amma buradan başlasaq, eli elə vuranda 6 ilə bitirsə, burada ehtimal azdır. Eli elə vuranda 6 ilə bitirsə, elin qiyməti ya 4 olmalıdır, ya da ki 6. İndi elin yerini 4 qoyaq, yoxlayaq. 4-ü nəyə vuranda 8 ilə bitir. 2 dənə ehtimal var. Ya 2-yə vuranda, ya 7-yə vuranda. Gəlin əvvəl 2-yə vuraq. 2-ni 24-ə vursam, 24-ü 2-yə vuranda 48 eləyir. Baxın, 3 rəqəmli ədəd eləmir. Deməli, K-nın yerini 2 qoymaq düzgün deyil. Gəlin 7 qoyaq, yoxlayaq. 7 qoysam, 4-ü 7-yə vuranda 28, 8 yazdım 2-yə yadda. 7-in 7-yə vuranda 49, 2-də yadda 51. Baxın, ödədi. 4-ü 4-ə vuranda 6 yazdım 1 yadda. 7-in 4-ə vuranda 28,
1 de yaptı 29. Gəlin görək alınır mı? 8 düşdü. 1 ilə 6-nı topladım, 7 yazdım. 5 ilə 9 topladım, yazdım 4. Həqiqətən də L-nin qiyməti 4 idi. 5 ilə 9 topladım 14. 4 yazdım, 1 yadda. 2-nin də üstünə 1 gələndə V-nin qiyməti nə olur? 3. Deməli V-ni soruşursa testin düzgün cavabı olacaq D variant. Sonra baxaq 81-ci sualı. 81-ci misalın həlli nədir? 13'ün üstünə 15 gəlir, 28, tərsini yazırıq 82. 82'nin üstünə 15 gəlir, 97, tərsini yazırıq 79. 79'un üstünə 15 gəlir, 94, tərsini yazırıq 49. 49'un üstünə 15 gəlir, 64, tərsini yazırıq 46. 46'ın üzərinə 15 gəlir, 61, tərsini yazırıq 16. Deməli, bu 81-ci misalın həlli nədir? Ədədi üzərinə 15 gəlir, tərsini yazmaq. 16'ın üstüne 15 gələcəm. 31, tərsini yazacağım. 13. Deməli testində düzgün cavab olacaq nə? B variant bu şəkildə. Baxaq 82-84 formasında olan mətn suallarına. Burada blok formasında olan bir mətn sualı verir. Yəni bir sual verir, 3 bal verir. Yəni 3 sualı bu mətn əsasən həll edəcək. İndi burada 5 nəfər qız var, tələbə. 5 nəfər oğlan tələbə var. Və bunlar ADU-da ilin nümunəvi tələbələri seçiliblər. Və hər il bir oğlan, bir qız olmaqla seçiliblər. İndi mən yazıram. 2017-ci ildə seçilənlər, 2018-ci ildə seçilənlər, 2019-da, 2020-də, 2021-də seçilənlər. Və dediyimiz kimi, hər dəfəsində bir qız və bir oğlan seçilir. Yəni, qızları bura yazıram, oğlanları bura yazıram. Və bunu müvafiq yerlərə, müvafiq adları yazaraq həll edəcək. Yaqub Fazildən bir sonraki, Sadiqdən bir əvvəlki nümunəvi tələbə seçilir. Bax, bunu dəqiq bilmirik hələ. Amma ona görə yazıram ki, Yaqub Fazildən bir sonraki il, Sadiqdən isə bir əvvəlki il nümunəvi tələbə seçilib. Yəni, bu üçü ardıcıl 3 ildə seçiliblər. Amma bu 3 il burada ola bilər, burada ola bilər, burada ola bilər. Hələ heç nə yaza bilmirik. Mikail 2018-də nümunəvi tələbə seçilib. Aha, deməli, Mikaili hara yazırıq? Mikaili bura yazırıq və xeyli məsafə qət eləmiş oluruq. Bunu ardıcıl 3 ilə yazmalıydıq, düzdür mü? Deməli, artıq 2018 sanki bura yazıldısa, mənim əlimdə ardıcıl 3 il ancaq burada var. Deməli, bunu ardıcıl yazmalıyım. Yazmalıyam Fazili bura, Yaqubu bura, Sadiqi də bura. Çünki mənə ardıcıl 3 il lazım idi. Mikail, Fazil, Yaqub, Sadiqi yazdımsa, bir nəfər tələbə qaldı. O da Nurlan. Nurlanı hökmən yazmalıyam. Hara? 2017-ci ilə bu formada. Nurlanla İnci eyni ildə seçilib. Yazıram. Deməli, İnci də 2017-də seçilib. Sadiqlə Güllü eyni ildə seçilib. Deməli, Sadiq 2021-dədirsə, Güllü də 2021-dədir. Fazilə Arzu eyni ildə seçilib. Deməli, Fazil 2019-dadırsa, Arzu da 2019-da seçilib. Kimləri tapmadım? Aydanı tapmadım, bir də Çinarəni tapmadım bu formada. Aydanla Çinarə ya 2018-də seçilib, ya 2020-də. Amma hələ onları dəqiq bilmirəm. Və onları dəqiq bilmirəm və onun üzərində qurulacaq misal. Hansı tamamilə doğrudur deyirsə, mütləq burada görünənlər olmalıdır. Yəni, aydanla çinarə hazır olmağı tapmaq mümkün deyil. Ona görə mütləq doğrudur variantında onlardan istifadə eləməyəcək. Mikailə aydan eyni ildə seçilib. Mikailə aydan eyni ildə seçilə bilər, aydandan Yaqub da eyni ildə seçilə bilər. Deməli, bu mütləq doğru deyil. Mikailə çinarə eyni ildə seçilib. Ola da bilər, olmaya da bilər. Deməli, mütləq doğru deyil. Güllü 2021-də seçilib. Tamamilə doğrudur. Çinari 2020-də seçilib. Ola da bilər, olmaya da bilər. Bir sözdən tamamilə doğru deyil. Aydan 2018-ci ildə seçilə də bilər, seçilməyə də bilər. Deməli, bunu da siliriksə, C variantı testin düzgün cavabı. Çünki gördüyünüz kimi, güllü həqiqətən də 2021-ci ilin nümunəvi tələbəsi seçilib. 83-cü suala baxaq. Verilənlər əsasən, neçənci illərdə seçilən tələbələrin hər ikisini tapmaq mümkündür. Baxın, 2017-ni tapmışam. 2019-u tapmışam və 2021 tapmışam. Bu 3 ili tapmaq olur. O da harada göstərilib?
A variantında göstərilib. Deməli 83-cü sualın düzgün cavabı olacaq A variantı. 2018 və 2020-dən başqa yerdə qalan 3 ildə seçilən tələbələrin hər ikisini tapmaq mümkündür. Deyir, Aydan adlı tələbə hansı il və kiminlə birlikdə ilin tələbə seçildiyini bilinməz üçün aşağıdakılardan hansının bilinməsi kifayət edər. Arzu 2019-cu ildə seçilib. Bunun bilinməsi kifayət eləmir, çünki onsuz da onu bilirik. Amma Arzunun 2019-cu ildə seçildiyini bilmək digərlərinin tapılmasına kifayət eləmir. Güllünün 2021-ci ildə seçildiyini onsuz da bilirik, amma kifayət eləmir. Nurlanın 2017-ci ildə seçildiyini onsuz da bilirik, amma kifayət eləmir. İncinin 2017-ci ildə seçildiyini onsuz da bilirik, amma kifayət eləmir. Amma D variantında Çinare Miçal ilə eyni seçilib, eyni ildə seçilib cümləsi bizə kifayət edir. Çünki Çinare, əgər Miçal ilə eyni ildə seçilibdirsə, deməli Çinare 2018-də seçilib, artıq qızların hamısının seçildiyi, nümunəvi tələbə seçildiyi illər tapdıqsa, deməli 2020-ci ildə kim olmalıdır? Aydan olmalıdır. Gördüyünüz kimi, Çinarənin ilini tapan kimi Aydanın da neçənci ildə seçildiyi ortaya çıxmış olur. Deməli D variantını versə, biz burada hər şeyi müəyyənləşdirə bilərik. Deməli 84-cü sualın düzgün cavabı olacaq D variantı. Sonra, davam edək 85-ci sual. Bu misalda necə eləyə bilərik? Baxın, T-nin qiyməti AAA7. Burada mən T-ni silsəm, yəni YYY bərabərdir. TA misalında T-ni silib yerinə 3A 1Y qoymuş olsam və A-nı da əvəzini qoymuş olsam, ondan sonra mən bunları islah eləsəm. 2Y bərabər olur 4A-ya, 1Y də bərabər olur nəyə? 2 dənə A-ya. Deməli, 2Y bərabər olur 4A-ya, 1Y də bərabər olur nəyə? 2 dənə A-ya. Əgər 1Y 2 dənə A-dırsa, dərsdə dediyimiz kimi, normalda burada A-ların və Y-lərin yerini rəqəm qoyub həll edə bilərsiniz. Amma həlli üsulunu öyrənmək istəyirsinizsə, necə eləmək lazımdır? Y-ni silib mən burada yerini 2 dənə A qoymuş olsam, 5 dənə A bərabərdir T-yə. T bərabərdir nəyə? 5 dənə A-ya. Əgər 1 dənə T 5 dənə A-ya bərabərdirsə, 2 dənə T 10 dənə A-ya bərabərdir. Baxın bu formada. Artıq təbii ki 10 dənə A variantını burada qoymayacaq. Yuxarıya göz atırıq, görürük ki, 2 dənə A Y-dirsə, bu 2 dənə A-nı silib yerinə Y yazıram. Bu 2 dənə A-nı silib yerinə Y yazıram. Bu 2 dənə A-nı silib yerinə Y yazıram. Hər 2 A-nı yerinə Y yazmış olsam, 2 T-nin qiyməti nəyə bərabər olur? 5 dənə Y-yə bərabər olmuş olur. Deməli 85-ci sual testinin cavabı nə olacaq? Y variantı olmuş olacaq. 86-cı suala baxaq. 86-cı sualın şərti çox maraqlıdır. Burada deyir ki, birinci şəkildə kubun açılmış vəziyyəti göstərilir. Bu kubun ikinci şəkildə kimi yan-yana qoysaq. Yəni, burada 3 dənə kub var. Baxın, birinci kub budur, ikinci kub budur, üçüncü kub budur. Və üçü də eyni bu kubdur. Deyir, üçünü yan-yana qoymuş olsaq, alınmış figurun bir üzündə 2-1-3 düşürsə, bir-birinə toxunan üzlərdə ümumi nöqtələrin cəmi ən çox neçə ola bilər? Baxın, bir-birinə toxunan üzlər buradadır, bax. Burada həm bunun sağı var, həm bunun solu var. Baxın, bir-birinə toxunan üzlər buradadır. Həm bir yazılan üzün sağı var, həm üçün solu var. Deməli, mən burada 4 dənə üz hesablayacağım. Bunun sağı, bunun solu, həmçinin bunun sağı, bunun solu. Gəlin bir yerdə hesablayaq. Normalda 2-yə toxunan ən böyük üzü axtarmalıyım. Baxın, 2-yə toxunan ən böyük üz 6 ola bilmədiyi üçün, çünki 2 ilə 6 qarşı üz. 2-yə toxunan ən böyük üz olacaq 5. Deməli, bunun sağında oldu nə? 5. Üstə gəl. Birin, bir solu, bir sağı. Bax, birdən 2 dənə üz lazımdır mənə. Bir solu, bir sağı, bir sözlə həm solunu, həm sağını axtarıramsa, birin toxuna bildiyi, belə deyək, 2 dənə qarşı üz lazımdır mənə. Baxın, ya 6 ilə 2 olacaq, əgər 6 ilə 2 götürmüş olsam, bunlar 8 eləyir, ya da 5 ilə 4 götürmüş olsam, bunlar 9 eləyir. Məndən maksimum istədiyi üçün mən 8-i yox, 9-u götürürəm. Yəni, birin bir tərəfi 5 olsun, bir tərəfi 4. Amma birin bir tərəfi 6, bir tərəfi 2 olsa 8 verir. Birin bir tərəfi 5, bir tərəfi 4 olsa 9 verir. Məndən maksimum istədiyi üçün mən 9 yazıram. Bu da cəhətdir. İndi 3-ün bu tərəfində yazıla biləcək ən böyüyünü axtarıram.
3'e toxuna bilən ən böyük yüz hansıdır? Təbii ki, 6'dır. Deməli, 3'ün bu tərəfində yazıla bilən ən böyük rəqəm 6'dırsa, bunları toplasam, eləyəcək nə? 20. Deməli, toxunan üzlərdə olan rəqəmləri maksimum cəmi olacaq nə? 20 bu formada. Hətta daha dəqiq yazmış olsam, 2'nin sağında 5 düşür, 1'in soluna bir də sağına 5 və 4 düşür, bir 3'ün də soluna nə düşür? 6. Bu da eləyəcək nə? 20 bu formada. 87-ci suala baxaq. 87-ci sualda diqqət eləsəz, bu hissədə, bu hissədə eynidir. Burada da yumru plus kvadratdır, burada da yumru plus kvadratdır. Yumru plus kvadratın qiyməti ya 4 olmalıdır, ya da 14 olmalıdır. Ya 4, ya da 14. 4 ola bilməz. Çünki 4 olmuş olsa, 4'ün üstünə bir yadda gəlib 10 neçəsi ala bilməzsiniz. Deməli, bu ilə bunun cəmi 14'dür. Yumru ilə bunun cəmi 14'dür. 4 yazdım, 1 yadda. Bu ilə bunun cəmi deməli 11'miş. Üstünə 1 gəldim, 12. 2 yazdım, 1 yadda. Bayaq tapdım ki, kvadratla yumruğun cəmi 14. 1 də yadda 15. Deməli, bunun qiyməti nə oldu? 5 oldu. Deməli, testində düzgün cavab olacaq nə? Y variantı. Bu formada. Baxaq, 88-ci sualı. 88-ci sualda kəsiklər mövzusuna aid olan test nümunəsidir. Burada ən yaxşı qayda variantlarla işləmək. Yəni, variantdan bir-bir gedin, gözə yarı yoxluyun, görək, burada işte təsvir ala bilirsin. Məsəl ki, 2 ilə 8-i yoxlasaq, 2 ilə 8-i qopartmış olsam, yəni şərt odur ki, 1, 2, 3, 4, 5, 6, 7, 8 ilə nömrələnmiş hissələrdən hansı ikisini götürsən, burada işte təsvir alınır. Variantları bir-bir yoxlamaqda fayda var. Məsələn, ikini götürmüş olsanız, burada çox uzun bir dənə boşluq yaranır. Amma burada uzun yox, geniş bir boşluq var. Deməli, bu səhv. 1, 6-nı götürmüş olsaq, bütöv bu tərəfi qopmuş olsa, amma bunun bütöv yox, iki tərəfi qopub. İki dənə bir-birinə sanki uzaq tərəf qopub. Deməli, bu səhv. 1-3'ü qopartmış olsaq, burada 3 bucaq formasında bir kəsik alınmalıdır, ama burada 3 bucaq formasında bir kəsik yoxdur. 2-6'ını qopartmış olsaq, yenə 2 qopmaz axı, bu uzun bir kəsik əmələ gətirir. Dar. Ama burada genişdir. Deməli, bu da səhvçi düzgün cavab olacaq, D variantı. Həqiqətən baxın, 1'in qopması nəticəsində həqiqətən bu hissə əmələ gəlir, boşluq. Və buna uzaq tərəfdə 8'in qopması nəticəsində həqiqətən burada belə bir boşluq əmələ gəlir. Bu formada. Deməli, testin düzgün cavabı olacaq nə? D variantı. Həqiqətən də normalda. Misal üçün, bu hissəyə fikir verin. Baxın, bu hissəyə. Normalda burada gördüyünüz hal-hazırda ki, bu təsvir, bu təsvirin eynisidir. Baxın, bu təsvirlə bu təsvir eynidir. Normalda 1 ilə 8-i qopardı. Bunu xəyalən görmüş olsanız, elə testin düzgün cavabını yaza bilərsiniz. Amma əgər onu xəyalən görə bilmiriksə, variant çıxaraq da həll eləyə bilərik. 89-cu sualda. 89-cu sualda qarşı-qarşıya duran fiqurun hissələrinin rəngləri bir-birinə əvəz eləyib. Baxın, daha doğrusu elə eynisi qoyulub. Baxın, burada elə eynisi qoyulub. Baxın, bu ilə bu nədir? Tamamilə eynidir. Baxın, heç rəngləri belə dəyişməyib. Baxın, qara hissəsi qaradır, ağ hissəsi ağdır. Bu qarşı-qarşıya durana baxın, qara hissəsi qaradır, ağ hissəsi ağdır. Bu qarşı-qarşıya durana baxın, hər şey eynidir. Deməli, mənim misalımın həlli nədir? Qarşı-qarşıya duran iki dənə fiqur bir-birinə bərabərdir. Yəni, hər şey bərabərdir. Rəngləri, ölçüsü, duruşu, hər şey bərabərdir. Deməli, bu ilə eyni olan bir dənə C variantında verilir. Deməli, 89-cu sualda düzgün cavab olacaq C variantı. Baxaq, 90-91-ci sualı. Burada da aşağı operatorlar mövzusuna aid olan test nümunəsidir və bir misal verib iki dənə sual soruşur. Birincisi, 90-cı sualı həll eləyək. Baxın, verilənlərin hamısını qeyd eləyək. Birinci, M yumru N-in yeri ilə misalın özünü yazıram. 2 vurulsun, M üstə gəl N kvadratı, çıxılsın, 2N kvadratı vurulsun. M kvadrat N-in yerinə yenə bunun qiymətini yazıram. M üstü, N üstə gəl 2. Bu formada. Bunu belə eləyək. Bax, bu formada yaza bilərik. İndi bunu yazdıqsa, bunu yazdıqsa davamını həll eləyək. Bərabərdir. Bunu açaq. Yazıram 2M üstə gəl 2N kvadratı, çıxılsın 2N kvadratı, vurulsun. M üstü N
vurulsun m kvadratı. Bax bu formada. Niyə bunu elədim? Çünki artıq bunu sadələşdirə də bilərik, sadələşdirməyə də. Mən bu sadələşdirib göstərməyin tərəfdarıyam. 2n kvadratları getmiş olsa, əlimdə nə qalır? 2m vurulsun, m üstü n vurulsun, m kvadratı bərabərdir. Əmsallara baxın, 2 vur, 1 vur, 1. Deməli, əmsal olacaq 2. Üstünə m yazıram. Baxın, m'in bunun üstü 1'dir, yazıram 1. Bunun üstü n'dir, bunun üstü 2'dir. Təbii ki, m'ləri bir-birinə vuranda üstlər də ne eləməliyik? Toplamalıyıq. Yazıram, 2 vurulsun, m üstü n plus 3. Bu da hansı variantda verilib? D variantında verilib. Deməli, testində düzgün cavab olacaq nə? D variantı. 91-ci suala baxaq. 91-ci sualda da misala düzgün yerdən başlamaq önəmlidir. Məsəl üçün, götürüb 2 kvadrat A'nı gedib burada M'i yerinə 2, N'i yerinə A qoysaq, orada biraz işimiz çətinləşəcək. Buna görə də əvvəl bu mötərizənin qiymətini tapmaq lazımdır. Tutaq, bu mötərizəyə bir dənə M deyirəm. Yazıram M yumru 8, M deməyək daha doğrusu. Yuxarıda M var. Buna bir dənə K deyək. K yumru 8 bərabərdə 256. İndi diqqət edin. M'in yerinə bir dənə K qoydum, N'in yerinə 8 qoydum. M'in yerinə K qoydum, N'in yerinə 8 qoydum. Yəni belə bir misal alacağım. 2 vurulsun, K üstəcəl 64 bərabərdə nəyə? 256-ya. Hər tərəf 2-yə bölsən, K üstəcəl 64 bərabərdə 128, K'nın da qiyməti nə olur? 64 olmuş olur. Bu qədər. Mən K'nı nəylə işarələmişdim? Bax, bu misalla. Deməli, 2 kvadrat A'nın qiyməti nədir? K'dır. Bəs K'nın qiyməti nədir? 64. Deməli, mən nə qənaətə gəlirəm? Birinci addımım buydu. İkinci addımda nə qənaətə gəlirəm? 2 kvadrat A bərabərdir 64. İndi 2 kvadrat A 64-dürsə, gəlib bunu kvadratda həll edirəm. M'in qiyməti 2-dir, N'in qiyməti A'dır. Aparıb yerinə qoysam, M üstü olacaq A üstəcəl 2. Yəni, M üstü A üstəcəl 2 bərabər olacaq 64-də. M deyəndə, yəni 2. M'in qiyməti 2 olduğu üçün buraya yazıram 2. 2 üstü A plus 2 bərabər olacaq 64-də. 2 üstü neçə 64-də bərabərdir? 2 üstü 6. Deməli, A üstəcəl 2 bərabər olacaq 6-ya. A da bərabər olacaq nəyə? 4-də. Deməli, testində düzgün cavab olacaq nə? 4. Deməli, 91-ci sualın düzgün cavabı olacaq C variantı. Sonra, 92-ci sualda misalın həlli necədir? 92-ci misalda, bu tipli misallarda, əgər fırlatmağı tam olaraq tuta bilmirsinizsə, bunun sabit olan yerlərinə baxın. Misal üçün, bu paxlava formasında olan hissəyə baxın, hal-hazırda buradadır. İndi paxlava olan hissəyə baxın, hal-hazırda buradadır, sonra bu tərəfdədir. Fırlanma müşahidə edə bilirsiniz, baxın. Əvvəl bu paxlava olan hissə bura baxıb, sonra bu paxlava olan hissə bura baxıb, sonra isə bura baxıb. Bu hissə fırlandığını müşahidə edirik. Bunun fırlandığını müşahidə ediriksə, deməli növbəti dəfə fırlanıb bura baxmalıdır. Paxlava olan hissəsi bu istiqamətdə baxmalıdır. Baxıram A variantında elə bir şey yoxdur. B variantında yoxdur. C variantında yoxdur. Ancaq D ilə Y də var. Amma bu bizə kifayət eləmir. Burada fırlanmadan başqa da nəsə dəyişiklik var. Onu da tapmalıyıq. Fikir verin. Bu fırlandı düzdürmü? Amma ağlar oldu qara. Məsəl üçün, qaralar oldu nə? Ağ. Ağlar oldu qara. Qaralar oldu nə? Ağ. Deməli, bu misalın həlli nədir? Birincisi, mən bunu fırladıram. İkincisi, nə edirəm? Rəhləri dəyişirəm. Məsələ bundan ibarət. Sən bunu fırlat, qaraları elə ağ, ağları elə qara. Bunu fırlat, qaraları elə ağ, ağları elə qara. Amma D variantına fikir verin. Qara, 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 amma bunun burası da qaradır. Ağ olmalı olan vəziyyətdə qaradır. Deməli, Y variantını silirəm, düzgün cavab olacaq D variantı. Misalın həlli budur ki, bunu fırladırsan 60 dərəcə və ağları qara, qaraları ağ edirsən. Həqiqətən də bax, buraları ağdır, qaraldır. Buraları qaradır, ağardır. Buraları ağdır, qaraldır. Bu üç dənəsi qaraydı, ağardır. Deməli, D variantı hər şeyə görə uyğunsa, testin düzgün cavab olacaq D variantı. 93-94-cü suallara baxaq. Deyir ki, adın sonun təşkil etdiyi tədbirə Şəkidən, Bərdədən,
Gəncədən, Bakıdan, Qəbələdən, Naxçıvandan və Qubadan aşağıdakı tələbələr gəlib və hər birindən 2 nəfər tələbə gəlib. Hərəsindən 2 dənə yer ayrılmış olacaq. Bu tədbirə Toğrul, Rəmzi, Elgün, Cavid, Əli, Eldar, Rəşad, Fidan, Nərmin, Tünzari, Sahilə, Sevinç, Rəna və digər, Nicar adlı digər tələbələr qatılıb. Bu tələbələrin hansı şəhərlərdən olduqları barədə aşağıdakılar məlumdur. Deyir, Cavid Bakıdan, bax konkret yazıram. Cavid Bakıdan. Tünzalə Gəncədən, dəqiq bilirəmsə yazıram. Tünzalə Gəncədən. Sevinç Qubadan, yazıram baxın. Sevinç Qubadan gəlmişdir. Toğrul və Əli eyni şəhərdəndir. Mən bilmirəm hansı şəhərdəndir, amma Toğrulla Əlinin eyni şəhərdən olduğunu bilirəm. Baxın, bunu bir yerdə götürməliyim. Yəni Şəkidən gəliblərsə də bir yerdə gəliblər, Bərdədən gəliblərsə də bir yerdə gəliblər, Qəbələ və ya Naxçıvandan da gəliblərsə bir yerdə gəliblər bu formada. Rəşadla Nərmin eyni şəhərdəndir, yenə eyni şeydir. Baxın yazıram. Rəşadla Nərmini də nə etməliyəm? Eyni şəhərdən götürməliyəm. Yəni bunu da hara yazsam bir yerdə yazmalıyam. Rəmzi və Sahilə Şəki ya da Bərdədəndir. Lakin iki tələbə fərqli şəhərlərdəndir. Deməli, ya Rəmzini bura, Sahiləni bura yazmalıyım, ya da ki, Sahiləni bura, Rəmzini bura yazmalıyım. Amma hər bir halda Şəki ilə Bərdədə bir dənə boş yer qalacaq. Çünki ikisindən biri Şəki və ya Bərdədən, biri Şəkidən, biri Bərdədən. Yəni, hər bir halda Şəki ilə Bərdədə bir dənə boş yer var. Gəncədə, Bakıda bir dənə boş yer var və Qubada da bir dənə boş yer var. Amma Qəbələ ilə Naxçıvanda iki nəfərlik yer var. Deməli, Toğrul Əli, bir də Rəşadla Nərimin hardandılar? Bu cütlüklərdən biri Qəbələdən, bu cütlüklərdən biri Naxçıvandandılar. Bax, bunu bu qənaətə gəldi. Çünki hər şəhərdən iki nəfər gəlibdirsə, burada bir nəfərlik yer var, burada, burada, burada və Qubada bir nəfərlik yer varsa, deməli, bu cütlüklər ya Qəbələdən gəlmədilər, ya Naxçıvandan qatılmalıdırlar bu formada. İndi deyir, aşağıdakılardan hansı mütləq doğrudur? Əli Şəkidəndir. Deyə bilərik mi? Xeyr, əksinə mütləq doğru deyil, mütləq yanlışdır. Çünki Əli Şəkidən ola bilməz. Çünki Əli ilə Toğrul eyni şəhərdənsə, artıq Şəkidə bir nəfərlik yer qalır. Rəşad Qəbələdəndir. Rəşad Qəbələdən də ola bilər, Naxçıvandan da. Mütləq doğru deyil. Fidan Bakıdandır. Fidan Bakıdan da ola bilər. Gəncədən də, Bərdədən də, Şəkidən də və ya Qubadan da. Mütləq doğru deyil. Sevinç ilə Rəşad eyni şəhərdəndir. Bu tamamilə yanlışdır. Çünki Sevinç Qubadandırsa, Rəşadı da Qubaya yazsaq, Nərmini də Qubaya yazsaq, 3 nəfər Qubadan gəlmiş olur. Bu tamamilə yanlışdır. Elgün ilə Rəna fərqli şəhərdəndir. Həqiqətən də, əgər bu ikisi burada, bu ikisi burada yazılırsa, yerdə qalan hər şəhərdən sadəcə fərqli bir tələbə gələ bilər. Deməli, Elgünlə Rəna bu 5 dənə şəhərdən, Qəbələ və Naxçıvandan qeyri olan 5 dənə şəhərdən birində olmalıdırlar. Fərqli-fərqli şəhərlərdə olmalıdırlar. Yəni, Elgünlə Rənanı bir yerdə bura yazanmazsan, bura yazanmazsan, bura, bura və Qubaya yazanmazsan. Niyə? Çünki onlarda bir nəfərlik yerlər qalıb. Qəbələ ilə Naxçıvan da bu 2 dənə cütlüyə aid olduğu üçün, deməli, yer variantı mütləq doğrudur. Elgünlə Rəna bir yerdə qatıla bilməzlər, eyni şəhərdən qatıla bilməzlər. Mütləq fərqli şəhərlərdən qatılmalıdırlar. Baxaq 94-cü sualı. 94-cü sualı görək nədir? Deyir, əgər Eldar Qubadansa, Fidan hansı şəhərdən ola bilməz? Eldar Qubadansa, aha baxın, bir neçə dənə tələbə qalmış, düzdürmü? Eldar Qubadansa, Fidan hansı şəhərdən ola bilməz, deyir. Baxın, adlarımız yuxarıda, ora baxaq. Əgər Eldar Qubadansa, Eldar yazdı, xara, bura. Bayaq demişdik ki, Fidandı, Rənadı, Elgündü. Bu tələbələr harda olmalıydı? Ya Şəkidə, ya Bərdədə, ya Gəncədə, ya Bakıda, ya da Qubada. Qəbələ ilə Naxçıvanda ola bilməzdilər. Çünki Qəbələ ilə Naxçıvanda bu 4 nəfər olmuş olacaq. Ona görə də Elgün, Rəna, Eldar və Fidan yerdə qalan 5 şəhərdə ola bilərdilər. Amma yerdə qalan 5 şəhərdən Qubada getdisə, deməli artıq ancaq 4 şəhərdən ola bilərlər. Yəni Fidan Şəkidən ola bilər. Fidan Bərdədən gələ bilər. Fidan Gəncədən gələ bilər.
Fidan Bakıdan gələ bilər. Burada bir problem yox. Amma Fidan Qəbələ və ya Naxçıvandan gələ bilməz. Çünki bayaq dediyim kimi Qəbələ və ya Naxçıvandan gələn bu cütlük ya da bu cütlük. Deməli, Fidan Naxçıvandan ola bilməz 94-cü şərti əsasən. Yəni Eldarın Qubadan gəldiyi şərtinə əsasən Fidan Naxçıvandan gələ bilməz bu formada. Baha bu misalda da əsasən necə həll etmək lazımdır? Yenə əsasən bu ikisindən üstəkini, bu ikisindən üstəkini, bu ikisindən üstəkini almalıyıq. Burada əsas məsələ nədən ibarətdir? Burada əsas məsələ ondan ibarətdir ki, baxın, bunda bu xətt var, bunda da var, amma yuxarı yazmamışam. Bunda bu xətt var, bunda da var, amma yuxarı yazmamışam. Bunda bu xətt var, bunda yoxdur, yazmışam. Bunda bu xətt var, bunda yoxdur, yazmışam. Deməli, bu misalın həlli nədir? Ortaq olmayan xəttlərin tapılması. Fikir verin, həqiqətən də bunda dəqiqləşdi. Bu xətt bunda da var, bunda da var, yazmamışam. Bu xətt var, bunda yoxdur, yazmışam. Bu xətt bunda var, bunda yoxdur, yazmışam. Bu xətt bunda var, bunda yoxdur, yazmışam. Deməli, ortaq olmayan xəttləri axtarırıqmış. Baxın, bu xətt bunda var, bunda yoxdur. Deməli, ortaq xətti yazmalıyam, hamısında var. Ondan sonra baxın, bu xətt bunda var, bunda yoxdur. Deməli, bu xətti yazmalıyam. Ondan sonra baxın, bu xətt bunda da var, bunda da var, yazmamalıyam. Bu xətt bunda var, bunda yoxdur, bunu yazmalıyam. Bu xətt bunda var, bunda yoxdur, bunu yazmalıyam. Baxaq görə belə bir təsvir arada var. A variantında 2 dənə xətt yoxdur, səhvdir. B variantında bu xətt yoxdur, səhvdir. D variantı heç oxşamır. Y variantı da təxminən oxşur, amma bir dənə xətt yoxdur. Belə bir dənə xətt olsaydı düz olardı. Amma C variantı tamamilə doğrudur. Bax, yuxarıdakı təsvir C variantında göstərilib. Deməli, 95-ci sualda düzgün cavab olacaq. C variantı. 96-cı suala baxaq. Bir yumrunun qiyməti 2 kvadrat. Burada kvadrat, üstəcəl yumru, bərabərdə 15 misalında. Yumrunu silib, yerinə 2 kvadrat yazmış olsaq. Baxın, olacaq. 3 kvadrat, bərabərdə 15. Kvadrat da bərabərdir nəyə? 5-ə. Kvadrat 5 isə bundan sonrası rahatdır. Kvadratın yerinə 5 qoysam, 5-i 2-yə vursam, yumru olacaq 10. Kvadratın yerinə 5 qoysam, 5-in üstünə 10 gəlsəm, 15. Yumrunun yerinə 10 qoysam, 10-un üstünə 8 gəlsəm, 18. Deməli, üçbucağın qiyməti olacaq 8. Yumrunun qiyməti olacaq 10. Kvadratın qiyməti olacaq 5. Deməli, bu da olacaq nə? 23. Deməli, 96-cı sualı testində düzgün cavab olacaq nə? 23 bu format. 97-ci suala baxaq. Sahə perimetri mövzusuna aid olan kifayət qədər rahat bir test nümunəsidir. Burada düzbucaqlı formasında olan hissəni saymaq üçün nəsə hesablama ehtiyac yoxdur. Sadəcə xanaları saysa kifayət. Çünki tərəfi 1 olan kvadratın sahəsi 1. Yəni biz bir-bir xanaları saymış olsaq onsuz da sahəni də tapa bilərik. Bu sadəcə kənara aiddir. Yəni ortaları hesablamaq lazımdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28. Baxın, 28 bu saydığım hissənin sahəsidir. İndi gəlin içərin sahəsini ayrı hesablayaq. İçərin sahəsini hesablamaq üçün bu formada ayırmalıyam düzbucaqlılara. Baxın, bu formada düzbucaqlıya ayırdım. Ayranda bunun sahəsini tapmaq üçün 1, 2, 3, 4, 1, 2, 3, 4. 4-ün 4-ə hasili, yəni buranın sahəsi olacaq 16. Yazıram, plus 16 üstəcək. Qıraqlar qaldı axı. Hər qara hissə 1 kvadratın yarısıdır. Bax, bu hissə 0,5-dir. Bu hissə də 0,5-dir. Yəni, ikisini toplayıb 1 deyəcəm. 1, 2, 3, 4. Bu da 4 eləyəndə 28, 16, 44, üstünə də 4 gələndə eləyəcək 48. Deməli, bu testin düzgün cavabı olacaq nə? 48. Burada verilən qara hissələrin sahəsi 48 olmuş olacaq. 98-ci sualda deyir ki, N, A, D, İ, R natural ədədlərdir. Və bunu həll edin, hansı hərflər eyni bir ədəd ifadə edir, bunu tapın. Baxaq, N vur İ, bərabər olur 3-ə, bunu yazırıq. A vur N, bərabər olur 2-yə, bunu yazırıq. D vur R, bərabər olur 4-ə. Ondan sonra A vur R, bərabər olur 8-ə. İndi burada düzgün yerdən başlamaq önəmlidir. Çünki
Baxın, məsələn, ortaq olanlardan başlaya bilərsiniz. Məsələn üçün, D-R-A-R-ya baxa bilərsiniz. R-nın yerine 4 də yaza bilərsiniz. İkisinin ortağıdır. 2 də yaza bilərsiniz. 1 də yaza bilərsiniz. Dəqiq bilmək olmur. Amma burada daha rahat tapma olur. 2 ilə 3-ün ortaq böləni var burada. N. Təbii ki, N-nın bir dənə qiyməti ola bilər ortaq. O da nədir? Təbii ki, 1. 3 ilə 2-nin bir dənə ortaq böləni var. O da 1 ola bilər. 1 yazsam, 1-i nəyə vuran da 3 eləyir. Təbii ki, 3-ə vuran da. 1 nəyə vuran da 2 eləyir? Təbii ki, 2-yə vuran da. A-nın yerine 2 qoymuş olsaq, R-nın qiyməti 4 olur. R-nın yerine 4 qoymuş olsaq, D-nın qiyməti 1 olur. Baxın, N-nın da qiyməti 1-dir, D-nın da qiyməti 1-dir. Deməli, hansı hərflər eyni ədəd ifadə edir? N ilə D. Deməli, birinci və üçüncü yerdə duran hərflər eyni bir ədəd ifadə edir. Deməli, testdə düzgün cavab olacaq nə? 1 və 3 bu formada. 99-cu sualda. 99-cu sualda burada bu tip bir misallarda R operatorunda bir funksiyası olur, S operatorunda başka bir funksiyası olur. R operatorunun funksiyası nədir? R operatorunun funksiyası ədədi 4-ə vurmaqdır. S operatorunun funksiyası ədədin üzerine 2 gəlməkdir. Gəlin yoxlayaq, görək həqiqətən alınır mı? Məsələn, bunu hesablasaq. A R operatorunu hesablasaq. Olacaq nə? Operatorun qiyməti 4-ə vurmaq idisə olacaq 4A yanında S operatoru. S operatorunun funksiyası nə idi? 2 gəlmək. Həqiqətən də üstünə 2 gəldə olur nə? 4A plus 2. Yəni bu yuxarıdakı nümunədir. Biz də bunu yoxladıq. İndi ikinci nümunədə yoxlayaq. S-nin funksiyası nədir? 2 gəlmək. Yazaq. A üstəgəl 2 operator R. R-in funksiyası nədir? 4-ə vurmaq. A-nı 4-ə vurdum. Elədi 4A. 2-ni 4-ə vurdum. Elədi 8. Həqiqətən də alınır. Deməli, misalın həlli nədir? R-in funksiyası 4-ə vurmaqdır, S-nin funksiyası 2 gəlmək. İndi fikir verin. S-nin funksiyası 2 gəlməkdir. 4-ün üstünə 2 gəldi, elə də 6. R-in funksiyası 4-ə vurmaqdır. 4-ə vurdum, elə də 16. 6 ilə 16-nı toplayanda eləyəcək nə? 22. Deməli, 99-cu sualın düzgün cavabı olacaq 22. 100-cü suala diqqətlə baxaq. Burada anaqram formasında uyğunluq testi verilib. Yəni biz əvvəlcə birinci tapmalıyıq. Birinci yerdə nə durur? İdman yazılıb. Deməli birinci idmana aid olan sözlər tapmalıyıq. İkinci yerdə nə durur? Peşə. Deməli ikinci peşəyə aid olan sözlər tapmalıyıq. Üçüncü yerdə nə durur? Ağac. Deməli üçüncü ağac sözünü tapmalıyıq. Məsəl üçün A-ya baxırıq. Taekwondo. A taekwondo. Taekwondo nədir? İdman növüdür. Yazırıq bura. B nədir? Ağcaqanad. Bunu çoxunuz ağcaqayınla qarışdırmış ola bilərsiniz. Ağcaqayındır ağac növü. Ağcaqanad ağac deyil. Bunu sildik. S filoloq. Filoloq nədir? Peşədir. Deməli bura yazıram S. Bu da C. D küknardır. Küknar nədir? Ağac növüdür. Bunu da yazdıq. Y nədir? Basketbol. Basketbol nədir? İdman növüdür. Deməli burada yazdıq Y. Deməli testin düzgün cavabı olacaq. 1AY 2S, 3D bu formada. Və B-ni də heç birinə aid eləmirik. Çünki ağcaqanad orada verilən heç birinə aid deyil bu formada. Ümid edirəm fikrimi çatdıra bildim. Uğurlar hər birinizə.